Bir dəfə də göndərmişdim. Bağçanın yanıdır da, indi öz aramızdır. Uşaq bağçasının böyürüdür. Bax belə olar mı bu? Bir dəfə də çəkib göndərmişdim. Bax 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 bu Gəncə rayonu, Gəncə şəhər, bax bax bu zibillikləri. Düz uşaq bağçasının böyürüdür. Bax bax uşaq bağçasının. Tərbiyə ocağı, bax uşaq bağçası. Bax burdan hava, oksigen alır. Bax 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 bu bizim bütün bir dənəsini çəkmişəm. İndi bura bizim zanyanın böyürüdür. Ona görə bütün bax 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 bütün zibilliklərimiz bax bu gündədir. Bu zibil dairəsi hara baxır? Bax biz bilmirik. Bax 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 belə. Tamam. Bax külüm. Niyə çəkim? Çəkmirəm. Prosto. Bax uşaq bağçasının böyürüdür. Bax belə olar mı? Hər yer belədir bax, hər yer. Bax bax belə cana. Bax zibil ver. Zibillik. Bax bax belə. Zibil idarəsi hara baxır? Bu icra hakimiyyəti hara baxır? Günümüz budur. Yerimiz bax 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 asfalt döy, daşlar üstündən yeri yeri yeri. Bax belə şey olar mı? Nə qədər olar bu? Gəncə nə qədər baxımsız olar?